Gəncə şəhər baş polis idarəsinin cinayət axtarışı idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirlərinin nəticəsində küllü miqdarda narkotik vasitə döyriyyədən çıxarılıb. Narkotik vasitələrin alqı-satqısında şübhəli bilinən 3 nəfər saxlanılıb. Polis əməkdaşları əvvəlcə Gəncə şəhər sakinləri 31 yaşlı Tahir Əliyev və əvvəllər məhkum olunmuş 27 yaşlı Orxan Sadıqovu saxlayıblar. Onların üzərində baxış keçirildikdə zaman sonuncuda ümumi çəkisi 1 qram Tahir Əliyev də isə 2 qram narkotik vasitə olan marixuana aşkarledilərək götürülüb. Davam etdirilən tədbirlər nəticəsində şəhər ərazisində yerləşən Tahir Əliyevə məxsus evdən 1 kq 56 qram çəkidə marixuana götürülüb. Polis həmin şəxslərə narkotik vasitələri satan şəxsi də müəyyən edib. Əvvəllər məhkum olunmuş Gəncə şəhər sakini Rəmiş ləqəbli 35 yaşlı Ramil Əliyev saxlanılıb. Gəncə şəhər baş polis dairəsinin cinayət təqibi idarəsinin əməkdaşları Həmin şəxslərə narkotik vasitəni satmaqda şübhəli bilinən Gəncə şəhər sakini, əvvəllər məhkum olunmuş Ramil Əliyevlə ətrafında keçirildikləri əməliyyat-axtarış tədbirlərinin nəticəsində sonuncunun üzərindən 15 ədəd kağız büklümlərdə olan ümumi çəkisi 15 qram qurudulmuş marixuana aşkar edib. Bundan başqa, Ramil Əliyevin yaşadığı fərdi yaşayış evinin dam örtüyünün altında isə müxtəlif telefon torbalarda və şüşə bankalarda ümumi çəkisi 4 kq 25 qram olan qurudulmuş marixuana aşkar edərək götürüb. Uzun müddətdir narkotik vasitə açıb-bezəldiyini etiraf edən Ramiləliyev maruxananın satışı ilə məşğul olduğunu da inkar etməyib. Aşağıdan yenə yanında çay idi dərədə marxana deyən bitkinə əhmişəm. Quru dov qaqlağı yığmışam, özüm işlədirdim. Plomiyanı skepulda doldurmyanda dost tanışdan gəlib 5 moda da vermişəm, skepul edmişəm, yeməklə demişəm. Hər üç şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq aparılır.